Qazi qardaşım, ey mənim qəhrəman Qazi qardaşım, vətəndar günündə çağırdı səni. Düşmənə göz dağı oldun döyüşdə, tökdün gözlərindən leysanı, çəni. Ey mənim qəhrəman Qazi qardaşım, qanınla, canınla girdin döyüşə. Göstərdin gücünü mənfurlara sən. Min alqış söylədi dostlar bu işə. Sənin tək oğulu olan vətənin nə dərdi, nə qəmi ola bilər ki? Döyüş meydanında hünər göstərən mərd igid oğullar ölə bilər ki? Ey mənim qəhrəman Qazi qardaşım, qismətə sevərək olmusan razı. Vətən keşiyində dayanmaq imiş sənin taleyinə yazılan yazı. Ömrünü hərbidə keçirdin, amma doyunca görmədin övlad və yoldaş. Ata da, ana da duacıdılar. Yolunda olmasın tikan nə də daş. Zəfər nəğməsinin səslənməsində çox olub zəhmətin sayın bilirəm. Adını zirvədə eşidəndə mən səninlə fəxr edib qəmi silirəm. Bu böyük qürurlu bir qələbədə sənin də öz imzan, öz möhürün var. Bu çətin şərəfli vüqarlı yolda o uca yaradan olsun sənə yar. Ey mənim qəhrəman Qazi qardaşım, zəfər məlhəm olsun qoy varlığına. Üzündən təbəssüm əksik olmasın, tez sağal, tez qovuş sağlamlığına. Tez sağal, tez qovuş sağlamlığına. Sağlamlığına. Amin, ilahi amin. Allah cəmi şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə şəfa versin inşallah. Vətənin keşiyində duran cəmi əskərlərimizi Allah qorusun. Çiçək Xaliqova qələminə eşq olsun.